Dilənçi deyiləm, irəndə bir dənə rəqəm tut. Niyə? Tut da tut. Tut. İndi onu buraxıb başqa rəqəm tut. Tutdum. Neçə eləyir? 62. 62 manat mənə. Niyə ala? Yaşda səndən böyük. Mən neynim gəçib boynuma? Ya yox, ora çıxa bilmərəm. Dolamısan ha. Hə, nə olar dəymə məni. Mən görəndə ürəyim bulanır, qəsdən bomj olmamışam. Bırax, nağırsan hə? Adam bomj olanda döymək lazımdır. Ya görmürsən deyir çıxın boynuma amma hündürsən çıxa bilmərəm. Giz-giz danışır. Düz deyir, dal ora necə çıxsın? Ya həm də 62 manat pul istəyir məndən. Ya 62 manat elə. Qocalar evinə vermək üçün. Qocalar evinə verir, dala. 62 manat qocalar evinə qıymırsan, ağsaqqal buyur 100 manat. Sağ ol. Vətən sənin kimi mərd, araşdırmadan inanan ağsaqqalların doladığı cavanların çiynində dayanır. Məzələnirsən hə? Bir dəqiqə. Nə məsələ? Bizim də özümüzə görə. Dostum.